بسم الله الرحمن الرحيم وبه نستعين لا حول ولا قوة إلا بالله العلي العظيم وأفوض أمر إلى الله إن الله بصير بالعباد ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وَشَفِيِّ ذنوبنا بالقاسم المصطفى محمد وَعَلَى آلِ بَيْتِهِ الطَّيِّبِينَ الطَّاهِرِينَ الْمَعْصُومِينَ سِيَّمَا بَقِيَّةِ اللَّهِ الْعَظِيمِ رُوحِي وَأَرْوَاحُ الْعَالَمِينَ لِتُرَابِ مَقْدَمِهِ الْفِدَا. Salamun aleykum və rəhmətullah əziz müsəlman bacı və qardaşlar, hamınızı salamlayıram. İnə xoş halam ki Allah mütaal bu təvfiqi bizə, bu fürsəti bizə verdi. Silsiləvi olaraq əqidə dərslərində, əqidəvi dərslərdə siz əzizlərin xidmətində ola biləcəyik. Keçən dərslərdə e, biz e, Allahın sifətləri barəsində olan müqəddimə dərslərini tamamladıq, müqəddimə bəslər tamamladıq. Bu gündən Allahın sifətlərindən olan Elin bəhsindən danışacağıq. Biz keçən dərslərdə işarə olunur ki, bir təqsimdə Allah Mütəalinin sifətləri bölünü iki dəsliyə: sifatı sübutiyə və sifatı səlbiyə. Və həmçinin sifatı sübutiyə ya zatidir ya qeyrizatidir. Biz əvvəl sifatı sübutiyə zati barəsində danışarıq. Əvvəlcə bəs budur ki, Allahın sifatı, subutiyyi, zatiyyəsi neçə dənədir? 1-ci sual budur. Bu barədə məşhur nəzər budur ki, Allahın sifatı, subutiyyi, zatiyyəsi 3 dənədir. Hədislər də bunu təsdiq edir. Bu üç nədə bundan ibarətdir. Allahın alim olması, Allahın qadir olması və Allahın həyy olması. Yəni Allah həyydir, diridir. Bu Allahın sifəti zatiyyəsindəndir. Yəni zati sifətlərindəndir. İkincisi Allahın qadir olması. Allah Teala zaten qudretlidir. Bu da Allahu Taalanın zati sifətlərindəndir. Və həmçün Allahın alim olması, bu da Allahın zati sifətlərindəndir. Necə ki, keçən dərslərin birində İmam Sadıq (ə.s.)-dan bir hədisə işarə olunur ki, İmam Sadıq (ə.s.) buyururdu ki, "Hələ məlum olunmuş məxluqat, yəni məlum yox idi. Allah zatan alim idi. Məqdur olan varlıq yox idi. Allah zatan qadir idi. Allahdan başqa heç bir varlığa həyat verilməmişdi. Allah Möhtəli özü hay idi." Bundan əlavə iki sifət barəsində də deyillər ki, bu da sifəti zatidir. O da səmi və bəsir. Və bu hədisin özündə də gəlmişdir. İmam Sadiq alayhis salam buyurdu ki, görülən şeylər yox idi, Allah görməyilik xüsusiyyətinə malik idi. Əşidilən şeylər yaranmamışdı. Allah Teala eşitməyilik xüsusiyyətinə malik idi. Bu sifətlərdə bəziləri buyururlar ki, bu iki sifət də sifət sübuti zatiyədən. Yəni Allahın zati sifətlərindən də Amma diqqət etmək lazımdır, əziz e, bizi izləyən tamaşaçılar. Allahın səmi və bəsir sifəti Allahın elm sifətindən ayrı bir sifət deyil. Diqqət edin, biz bir alimik, bir də görürük və eşidirik. Yəni bizdə olan elm bir xüsusiyyətdir. Görməlik xüsusiyyəti başqa bir xüsusiyyətdir, eşitməlik xüsusiyyəti başqa bir xüsusiyyətdir. Amma Allah Mutaalda Səmi və Bəsir sifəti qayıdır Allahın ilim sifətinə. Qısa izahı bundan ibarətdir. İnşallah gələn dərslərdə sifətin sübutiyadancə biri Səmi və Bəsirdir. Bunun haqqında geniş danışarıq. Amma xülasə olaraq baxın Allah təala eşidəndir. Biz insanlarda eşidənik. Amma bizim eşitməyimizdən Allahın eşitməyində fərq vardır. Biz öz eşitməyimizdə ehtiyacımız var qulağa. Bəs muhtac Məhtaclıq da noksandır. İnsan üçün noksandır. Amma Allah Mutaal da eşitməli üçün əgər nəzubillah qulağa ehtiyacı olarsa, bir vasitə ehtiyacı olarsa, Allah Mutaalın da möhtəc olmaqlığı və nəticədə Allahın kamil olmaması nəticə verir. Bu baxımdan Allah Teala eşidəndir deyəndə, yəni Allah Mutaal eşidiləsi şeylərə ilmi vardı. Allah Mutaal. Bəsir sifəti də belədir. Biz görürük, amma necə görürük? bir şeyin müqabilində dayanıb dayanırıq, gözümüzlə baxırıq. Əgər gözümüz olsa, özümüz olmasa ona baxa bilmərik və onu görə bilmərik. Bəs buna əsasən, əgər Allah Mütal barəsində də belə desək ki, Allah təala bəsirdir, görəndir, insanların gördüyü kimi bunda Allah'a biz noksan bir sifəti nisbət vermiş oluruq. Bir haldadsa ki, Allah təala da, da zərrə qədər də noksan ola bilməz. Bəs Allahu Taala bəsirdir, görəndir. Bu sözün mənası nədir? Nəyin ki görəndir, bəlkə dualarda vardı. Ən-bəsrun nazirin, yəni nəzər edənlərin, görənlərin ən yaxşı görəni Allah mudaldir. Amma görməyiliyi nəyin ki gözün vasitəsi ilə, bəlkə görülən şeyləri Allahın ilmi var. Bəs diqqət etsəniz, həm Allahın səmi isfəti, həm bəsir sifəti Allahın elm sifətinə qayıtdır. Bəs o kəslərçi buyururlar, səmi və bəsirdə Allahın zati sifətlərindəndir. Həqiqətdə bəli, əgər Səmi və Bəsiri Allahın elm sifətinə qaytarırsak, qaytar Allahın elm sifəti zati sifətlərdən olduğu kimi, Səmi və Bəsir də Allahın zati sifətlərindən olur. Amma əgər desək, yox Allah Səmi idi, yəni bilfi ilə hal-hazırda görür. Əgər feili sifətlərinə qaytarsaq, yox bu şəkildə Səmi və Bəsir Allahın zati sifətlərindən hesab olunmur. Bəs buna əsasən Allah Mutaalinin zati sifətləri məşhur nəzər əsasən 3 sifətdir. Elm sifəti, qüdrət sifəti və həyat sifəti. Biz ilk öncə Allahın elm sifətindən danışacağıq. Əlbəttə Allah Taala ki biz deyir ki, elmlidir, alimdir, bilir. Bir dəfə Allah Taala bilir, öz vücuduna elmi vardır. Yəni bu təqsim bəndidə bizim alimlərimizin təqsimidir, bölücüsüdür. Elm sifəti barəsində danışanda deyirlər ki, Allah təala elmi vardır. Nəyə? Bir daha Allah təala da öz vücuduna elmi vardır. Təbii ki, bu Allahın öz vücuduna olan elmi hüzuri bir elmdir. Keçən dərslərdə biz işarə olundu. Yenə də təkrarı olaraq bunları açığa çıxaracağıq. Elmi hüzuri nədir? Elmi usuli nədir? Məsələn, baxın, siz, mən və ətrafda olan bütün insanlar ə hüzuru olaraq dərk dərk edirlər ki, bunlar vardır. Mən dərk edirəm ki, hal-hazırda varam. Məncə öz vücuduma elmim vardı. Bu elmə elmi hüzuru deyirlər. Elmin hüzuru, yəni huzur şeyin dəli əql. Yəni ağlın yanında, o quvvə-i mudrişənin yanında, yəni dərk edən quvvənin yanında məlum olan şeyin özü vardır. Allah Mutaal'da öz varlığına ilmi vardır, huzuru olarak. Buna deyirlər ilmi huzuru bizzat, yəni Allah Mutaal'ın öz zatına ilmi vardır. Bu ilimdə ilmi huzurudur. Bir dəfə də Allah Mutaal'ın ilmi öz məxluqatına nisbətdə Ayə biz bunları hamısının dəlillərlə isbat edəcəyik ki, Allah Taala öz zatına da ilmi vardı, Allah Taala yaratdığı məxluqatına da ilmi vardı. Lakin bu yaratdığı məxluqat özü iki qismdir. Yəni Allah Taalanın məxluqata olan ilmi iki qismdir. Bəzən məxluqata ilmi vardı, bəzən sözü də düzgün kəlmə deyir. Yəni Allah Taala məxluqatına olan ilim Bir dəfə bu bu cür nəzərdə tutulur ki, yaranmamışdan qabaq, yəni Allah mutal əşyanı, varlıqları, məxluqatı yaratmamışdan qabaq bunların hamısına ilmi var idi. Buna deyirlər, ilim bil məxluqat qabiləl icad. Allah məxluqatı yaratmamışdan qabaq məxluqata ilmi var idi. Bir dəfə də bu cəhətdən nəzərdə tutulur ki, ilmul ilmullahuta ala bil məxluqat bədəl icad. Allah Mutaalın öz məxluqata ilmi vardır. O məxluqatı yaratdıqdan sonra. Bu 3 dənə təqsim və bunların hər təkcəti -tək barəsində biz danışacağıq və hər biri barəsində də dəlil gətirəcəyik. Həm Quran ayələrindən, həm fəlsəfi dəlillərdən isbat edəcəyik ki, Allah Mutaalın həm öz varlığına vücud elmi vardır, həm məxluqata, həm yaradandan qabaq, həm də yaratdıqdan sonra. Amma bu bəslərə, bu fəlsəfi bəslərə başlamamışdan öncə mən istərdim ki, Qurandan və həmçinin imamlarımızdan Allahın elmi barəsində olan bəzi ayə və hədislərə işarə edək. Əvvəl öz necə deyirlər, etiqadımızı, inancımızı Quran və hədislər əsasında bilək, ondan sonra fəlsəfi e, bəslərə daxil olaq ki, bilək ki, necə deyirlər, bizim inancımızı isbat edən əqli dəlillər də vardı, amma gələr öncədən öz etiqadımızı düzgün formalaşdıraq, Quran ayələri və hədisləri əsasında və bunun da nəzəri Allah ki, əgər biz elə bəhslərimizi sırf fəlsəfi dəlillər əsasında qabağa aparsaq, bu biraz necə deyirlər, e, quru çıxır insanlar və bizi izləyənlər ola bilsin ki, yor yorucu olsun onlar üçün bu bəhslər. Amma mən Quran ayələrinə işarə etdim. Ən-A'm surəsinin 59-cu ayəsində Allah Mütəal buyurur: "Ə'udubillahi minəş-şeytanir-rəcim və indəhū məfātiḥul-ğayb." Geybin bütün cilidləri hamısı Allah yanındadır. Zahiri tərcümədir bu. Bunun təfsirə ehtiyacı var. Allahın ilmi barəsində olan ayələrdən biri budur. Enam surəsi 59-cu ayə. Lə ya'ələmuha illəh. Bu geybin kilidlərini ancaq və ancaq Allah bilir. Və ya'ələmu mafill-bərri vel-bəhr. Dəryadada və səhrada olan bütün şeylərin hamısını Allahü Müteal bilir. Və ma tesqutu min varaqatin illə ya'lemuhā. Heç bir ağacdan yarpaq düşmür, məgər incə Allah Müteal onu da bilir. Diqqət yeturun, o qədər Allah Taalanın elminin cüz-iyyətinə də işarə edir ki, biz bilməliyik ki, Allah Müteal hətta məxluqatı yaratmamışdan qabaq hamsına bunun elmi var idi. Və ma tesqutu min varaqatin illə ya'lemuhā. Ağacdan heç bir yarpaq düşməz yerə, məgər ink Allahu mutal onu bilir. Və la habbatin fi zulumatil ard, və la ratbin və la ya'bu sin illə fi kitabim mubin. Yerin zülmətlərində elə bir dənəcik, xırda dənəcəyi yoxdur ki, Allahu mutal onu bilməsin. Yaşdan quruyan nə varsa, hamısı kitabim mubin olan Allahu mutalın لوح محفuzunda bizə deyənlər olmağdadır. Və bu bir nümunədir ki, Allah Mutaalın elminin qeyri məhdud olmağını bizə çatdırır. Allah Mutaal əhatə bi kulli şey'in ilma. Hər bir şeyi əhatə etmişdir ilm baxımından. Amma necə? Necə deyirlər? Hansı fəlsəfi dəlillər əsasən inşallah gələndərslərdə. İmam Əli əleyhissalam nəhsül bəlağədə buyurur ki, ilmuhu bil amvatil mawazin ka ilmihi bil ahya'il baqin. Allah Mutaalın keçmişdə olan ölüllərə olan ilmi hal-hazırda dirilərə olan ilmi kimidir. Heç bir fərqi yoxdur. Allah cənnə sən ölənlərin, diri olanların, keçmişin, gələcəyin, mövcud olan şeyin, mövcud olmayan şeylərin heç birinin fərqi yoxdur. Allah Mutaal hər bir şeyi elim baxımından əhatə etmişdir. Və həmçinin və ilmihu bimafis semavatil ula kailmihi bima fil arazinin sufla. Allah Mutaalın uca göyüllərə olan elmi necə deyənlər aşağıda olan yerlərə olan elmi kömürdür. Yəni Allah Mütal barəsində ay bu göy idi Bu yerdir, o məfatihül ki geybçi Allahutaala buyurdu ayədə geybin kilidləri Allahutaala üçün əslən geybin mənası yoxdur. Allahutaala bizə nisbətdə deyir ki, ey insanlar, bəzi şeylər siz üçün qeyibdir və bu qeybi Allahutaala sizə öyrətməsə heç vaxt bilə bilməzsiniz. Amma bunun hamısının kilidləri Allahutaalanın yanında, yəni Allahutaalusun qeyiblə eynən hüzur şəkildə məlumdur. Həzrət Əli əleyhissəlamın -Əl başqa bir cəlamı da vardı. Allah Mutaalinin ilmi barəsində buyurur ki: "Ya'lamu aji jilvuhu fi'l-falavat." Allah Mutaal hətta vahşi olan heyvanların səhrada olan zaddzələri, onların necə deyirlər, iniltiləri, onların sədalarına da ilmi vardı. Nə qədər bu aləmdə heyvanatlar vardı. Allah Mutaal bu heyvanatların nəncə özünə, onların sədalarına da ilmi vardır. Və həmçün ye'allamu 'aziza l-vuhushi fil-falavat və ma'asi l-ibadi fil-xalavat. Cizlində olan bəndələrin günahlarında bilir. Və xitlafin ninani fil-bihar il-ghamirat. O tlatumli, o dərin olan deryadadır. Cəzəm balıqların hamısını Allahutaalın elimi vardı. Həm səhralardan danışır, həm insanların gizlində etdiyi günahlardan, həm dəryada olan balıqlardan və həmçinin təlao töməl mai bir riyahil asifat, o güclü küləklərin vasitəsi ilə bu dəryalar sularcı dalğalara qərq olur, dalğalar vücuda gəlir. Allahutaal buyurur ki, Əli Ələysəlam buyurur ki, Allahutaalın bunlara da elimi vardır. Pəs Quran məntiqini əsasən Əhl-i Beyt əleyhissolamın kəlamına əsasən Allahutaalın ilmi qeyri-məhduddur. Hər bir şey insanın zehninə gələ, gəlməyə, hamısını Allahutaalın ilmi vardır. Alimun bima kana və bima yekun və bima huwa qainun. Allahutaal olan şeylərə, gələcəkdə olanlara, hal-hazırda baş verən hadisələrin hamısına ilmi vardır. Hətta bəzi hədislər də vardır ki, hətta Allahutaal o şeylərçi olmayıb amma əgər olsaydı hansı keyfiyyətdə olardı onlara da ilmi vardır. Bəs Allahın ilmi qeyri-məhduddur. Bu ilm sifəti zati sifətlərindəndir. Amma hansı fəlsəfədəlilər əsasında biz bu sifətləri isbat edə bilərik? Xüsusən də ilm sifətini inşallah gələndərslərdə. Hamınızı Allah'a tapşırıram. Vəs salamun aleykum və rahmetullah və bərəkatu.